Təmiz Qaz Zaqatala Regional Mərkəzi 2014-cü ildən regionumuzda fəaliyyətdədir. 7 rayon üzrə xidmət sahəsində fəaliyyət göstəririk. Fəaliyyət sahələrimiz Zaqatala, Balakən, Şəki, Qax, Oğuz, Ağdaş, Qəbələ rayonlarını əhatə edir. Mən müvafiq olaraq regional mərkəzimiz 3 bölmədən ibarətdir. Deməli, Zaqatala mərkəz bölməsi, Şəki bölməsi və bir də Ağdaş bölməsidir. Bildiyiniz kimi, Təmiz Qaz Zaqatala Regional Mərkəzi Azərqaz İstehsalat Birliyinin Zaqatala Regional Qaz İstismar sahəsinin bizə təqdim etdiyi adlı ünvanlı siyahılar nəticəsinə xarici qaz kəmərləri, onların üzərində işlən qurğular, qaz tənzimləyiciləri, həmçinin qaz sayğacları və həmçinin magistral qaz kəmərləri idarəsinin bizə təqdim etdiyi siyahılar üzrə magistral qaz kəmərlərinin texniki baxış keçirilir. Əsas amacımız, məqsədimiz, texniki baxışın əsas amacı məqsədi qaz sızmalarının təsbit edilməsidir. Bununla bağlı bizim regional mərkəzimizdəki müəyyən qruplarımız var. Məsələn, yerüstü xarici qaz kəmərlərinə piyada qruplarımız nəzarət edir. Yeraltı qaz kəmərlərinə mobil qruplarımız təftiş edirlər. Sayğac qruplarımız var, onlara fəaliyyət göstərirlər və bir də magistral qaz kəmərlərinin, deməli Yevlax, Ağdaş, Balakən magistral qaz kəmərlərinə, deməli xüsusi nəzarəti mobil qruplarımız həyata keçirir. Qrup fəaliyyətimizin əsas məqsədi deməli qaz sızmalarının təsbit olunmasıdır. Bildiyiniz kimi qaz itkiləri ölkənin, dövlətin, hökumətin deməli əsas prioritet verdiyi məsələlərdən biridir. Və qaz itkiləri və Azərbaycan bildiyimiz kimi son illərdə bir çox regional və qlobal layihələrə imza atıb Azərbaycan neft ölkəsindən ixrac edən ölkəyə çevrilib və bununla bərabər qaz itkilərinin qarşısının alınması bizim üçün ən vacib məsələlərdən biridir. Və qaz itkilərinin də bildiyiniz kimi həm deməli böyük bir əksəriyyətinin səbəblərindən biri qaz sızmalarıdır. Bizim 7 rayon üzrə deməli bizim əməkdaşlarımızın sahədə qaz sızmalarının təsbit olunması üçün çeşitli yöntəmləri var. Bizim qruplarımız bir gün öncəsindən tərtib olunmuş iş bölgüsünə əsasən əməkdaşlarımız sahəyə çıxırlar və bizdəki müasir texnologiyalar zəngin qaz detektorları vasitəsilə sızmalar təsbit olunur və təsbit olunan sızmalar deməli əməkdaşlarımız tərəfindən rapor olunur. Partlayış və yanğın təhlükəsi sızmalar isə anında dispetçer xidmətinə ötürülür və dispetçer xidməti də deməli bu barədə Azərqaz İstehsalat Birliyinin təmir bərpa xidmətini deməli informasiyanı verir və təmir bərpa xidmətinin əməkdaşları da bu deməli bu sızmaları yerində müdaxilə yerini aradan qaldırırlar. Bundan başqa bizim mobil deməli qruplarımız var ki, bildiyiniz kimi yeraltı, məsələn bizim regionumuzda Balakən xidmət sahələrimizdə 100% qazlaşmış rayondur və Balakəndəki yeraltı xətlərimizin böyük əksəriyyəti 80% civarında yeraltı xətlərdir. Və yeraltı xətlər bildiyiniz kimi deməli sızmaların təsbit olunması üçün bizdəki aparatlar daha çelik reaksiya verirlər. Və bu həm də istərsəməz həm bədbəxt hadisələrin qarşısını almaq məqsədi güdür, həm də ki qaz itkilərinin, yəni şəbəkədəki itkinin azaldılmasında bir növ öz təsirini göstərir. Bizdəki mobil qruplarımız həmən deməli müəyyən aparatlar vasitəsilə bizdəki müasir onu da nəzərə çatdırım ki, bizdəki cihazlar, qaz detektorları, yəni bu günləri dünyada praktikada özünü təsdiqləmiş cihazlardır. Və onun vasitəsilə biz sızmaları təsbit edib, yenə dediyim kimi müvafiq qurumlara yönləndiririk və bu qurumlar öz növbəsində buna müdaxilə edirlər. Sayğac qruplarımız var ki, bu günləri sayğac qrupları Azərqazın balansında olan qaz sayğaclarına texniki baxış keçirdilər və texniki baxışda əsas məqsəd yenə deyirəm qaz itkiləri, sızmalar, bir də ki qaz sayğaclara müdaxilədir və müdaxiləni deməli müdaxilə formuları aşkar etdikdə onu xüsusi deməli raporda qeyd edirlər və biz bunu deməli akt formasında yenə Azərqaz İstehsalat Birliyinə təqdim edirik. Onu da deyim ki, bildiyiniz kimi qaz xətlərinin çəkilməsində xüsusi tikinti normalarına deməli riayət olunmalıdır. Sızmalarla bərabər bizim əməkdaşlarımız
qaz xətləri üzərindəki uyğunsuzluqlar, məsələn bunlara qaz xəttinin dayaqdan düşməsi, qaz xəttinin rənglənməməsi, qaz xətlərinin qapalı ərazidən keçməsi, bu kimi hallar baş verdi. Məsələn müdaxilə halları daha çox olur. Məsələn demək olar ki, əməkdaşlarımız məsələn şlanq birləşmələri daha çox məsələn müəyyən xidmət sahələrimizdə mövcuddur ki, onu biz rapor şəklində və əməkdaşlarımızın telefonlarına yüklənmiş mobil proqramlar vasitəsilə deməli dispetçer xidmətini ötürürlər. Çünki o həmin proqramlar uyğunsuzluğun və sızmaların baş verdiyi ünvanları daha dəqiq şəkildə, daha kiçik şəkildə deməli göstərə bilir. Və demək olar ki, bizim yenə yerüstü qaz xətlərinə deməli təftiş keçirən xüsusi qruplarımız var ki, bunlar daha çox sızmaya rast gəlirlər. Çünki yeraltı sızmalar yerüstü sızmalara baxan daha nisbətən azdır. Yerüstü sızmalarda sızmalar daha çoxdur. Ona görə də bizim əməkdaşlarıma daha çox iş düşür və bunların qaz itkilərinin deməli qarşısını almaq üçün sızmaların təsbiti ən önəmli məsələlərdən biridir. Çünki qaz itkisi həm maliyyə məsələsidir, həm də ki bədbəxt hadisədir. Bundan başqa təmiz qaz olaraq magistral qaz kəmərlərinə texniki baxış və kranlara texniki baxış keçiririk və ərazimiz çox böyükdür. Yəni Ağdaşdan demək olar ki Balakən ərazisinə qədər bütün magistral qaz kəmərlərinə o texniki baxışı biz yerinə yetiririk və orada yenə eyni zamanda prosedura uyğun olaraq o sızmalar, uyğunsuzluqlar aşkar olan tərəfimizdən foto və video materiallar vasitəsilə əlaqədar qurumlara göndərilir. İşçi heyətimizin nizam intizam qaydalarına riayət olunması bizim üçün ən önəmli məsələlərdən biridir. Ərazimiz çox geniş olduğuna görə bu işçilərin vaxtında iş nizam intizam qaydalarına riayət eləməsi çox mühümdür. Ona görə biz çalışırıq rəhbərliyi olaraq çalışırıq ki, yəni bu məsələlərin öhdəsindən gələk və biz onu da xatırladım sizə ki, biz Azərqaz İstehsalat Birliyi daha mütəmadi və koordinasyon şəklində işləyirik. Çünki onlar bizim sifarişçimizdir. Yəni bizim verdiyimiz bütün qaz sızmalarda uyğunsuzluqlardır. Onlara həmin deməli Zaxtalar Qaz Regional Qaz Sızma İdarəsinə təqdim olunur və onlar tərəfindən bu işlər bu nöqsanlar aradan qaldırılır. Və bizim bu yaxınlarda son bir ilə yaxın bizim Təmiz Qaz Qapalı Səhmdar Cəmiyyətinin qaynar xətti deməli fəaliyyət göstərir. 1000 ulduz 1004 nömrəsi fəaliyyət göstərir. Yəni onu da xatırladım ki, yəni bütün fürsətdən istifadə edib regionun bütün əhalisinə, bütün insanlara, bütün abonentlərə deməli məqsədim odur ki, əgər hər hansı bir xəttdə sızma görərlərsə, qaz tənzimləyicidə sızma görərlərsə, onu aktiv şəkildə bu nömrəyə müraciət etsinlər ki, əməkdaşlarımız tərəfindən sızma təsbit olunsun və bunu biz əlaqədar qurumlara təqdim edək. Çünki sızmanın təsbit olunması texnologiyası biraz müəyyən prosedur tələb eləyir və bizdəki cihazlar vasitəsilə biz bu prosedurun öhdəsindən gələ bilərik. Amacımız, yenə deyirəm, bildiyimiz kimi Azərbaycan, yəni artıq biz bayaq yenə xatırlatdım ki, yəni qlobal bir çox layihələri biz imzatmışıq və Azərbaycan, yəni bu nəinki lokal səviyyədə, artıq regional səviyyədə qaz ixracatçısı, qaz tədarükçüsü olan bir ölkəyə çevrilir və biz də çalışırıq ki, yəni bu Allahın bizə lütf etdiyi bu təbii qazı abonentə, istehlakçıya tərtəmiz, itkisiz vəziyyətdə çatdıraq. Əsas məsələlərdən biri də sondur. Aktual məsələn biri qaz sayğaclarına texniki baxışın keçirilməsidir ki, son bir ildə təmiz qaz tərəfindən texniki baxış reallaşdırılır və müəyyən mübahisəli məsələlər olur, mübahisəli məsələlər sayğaclardan bağlı və bizim əməkdaşlarımızın sayğaca texniki baxış keçirməsinin əsas məqsədi. Yəni bildiyimiz kimi sayğaclar qaz avadanlığı sayılır və müəyyən 5 ildən bir texniki baxış keçirilməlidir. Həm periodi biz gözləyirik, həm də deməli oradakı çıxan müdaxilə halları var ki, məsələn sayğaca bizim zaman-zaman qarşımıza çıxır sayğaca deyəlik halları olur, ekranı sındırırlar. Bu kimi hallar tərəfimizdən, yəni bu biz bu missiyanı, bu texniki baxışı Azərqazla bir yerdə yerinə yetiririk.
Yəni bu kimi hallar baş verirsə bizimkilər əməkdaşlarımız tərəfindən o qeydə alınır və ayın sonunda, həftə sonunda, gün sonunda Azərqaz İstehsal Birliyinə təqdim olunur. Yəni bu gün təbii qazın insanlara çatdırılmasında sərfiyyatını əsas göstərən qurulan qaz sayğacları və qaz sayğaclarına müdaxilə və təbii müdaxilə istər-istəməz itkilər gətirib çıxardır. Və yenə deyirəm, təmiz qazın zaxtları regional mərkəzinin əsas amacı, əsas missiyası itkinin qarşısını almaq və sızmalardır. Və itkinin bir nömrə göstərən sızmalardır. Və təbii ki, bu biz sayğacları texniki baş keçirən zaman, əgər sayğacı kimsə müdaxilə edirsə və tərəfimizdən başlayar çıxarılır. Və bizdəki olan cihazların kameralar vasitəsilə sayğac açılan zaman onun daxilinə biz baxış da keçiririk. Kamera şəklində artıq orada nəsə bir müdaxilə varsa, uyğunsuzluq varsa biz onu qeyd edirik. Və təbii ki, sayğacı yerinə bağlayandan sonra orada qalan nəsə sızma varsa əməkdaşlarımız tərəfindən aradan qaldırılır. Yəni yenə deyirəm, burdan yenə bölgə region əhalisinə abunətlə üzüm tuturam ki, yəni sayğac məsələsində biz obyektiv olsunlar. Çünki istər-istəməz sayğaclara müdaxilə həm sərfiyyətdə müəyyən problemlər yaradır. Bu artıq yenə deyirəm, bu bir növ bir oğurluqdur bu. Oğurluqdur. Yəni bu oğurluğun qarşısını almaq üçün əməkdaşlarımız çeşitli vasitələrdən istifadə edirlər və çalışır ki, oğurluq olmasın. Zaman-zaman bizə müraciətlər olur ki, məsələn, mənzil daxili sızmalarla bağlı və mən bir daha yəni əhaliyə yəni müraciət edirəm ki, yəni bizim yoxladığımız sərhəd sayğacın giriş bintinə qədərdir. Əgər sayğacın giriş bintinə qədərdir. Yəni biz yəni bu halda sayğacın giriş bintinə qədər hər hansı bir halda sızma baş verərsə biz yəni anında qəlbına müdaxilə edə bilərik, yəni təsbit edə bilərik. Ya artıq yəni vintildən sayğacın məsələn evdə müəyyən sızma baş verir, zəng edirlər ki, evdə sızma var, mənzil sızma var. Onu xatırladım ki, bizim yəni vintildən sonra mənzil daxilinə texniki baxış keçirmək kimi bir hüququmuz, səlahiyyətimiz yoxdur və bunu mən əhaliyə çatdırmaq istəyirəm. Yenə deyirəm, əgər dərvazanın qabağında, keçidlərdə, məsələn, keçidlər var ki, məsələn, dərvazanın qabağından keçir. Məsələn, keçidlər var ki, məsələn, binanın evin yaxınlığındadır, oradan sızma verə bilər. Belə hadisələr çox olub, rastlaşmışıq biz müəyyən regionlarda olub ki, məsələn, keçiddən dərvazanın qabağından, evin qabağından, mənzilin qabağından xətt keçir, sızma verir, kanalizasiya xəttindən gedir, dolur evin içinə və gəlir ev yiyəsinə işıq yandıranda, elektrik yandıranda, müəyyən elektrikdən istifadə edəndə partlayış baş verir. Çox təhlükəli bir şeydir. Yəni insanlar bilməz, ola bilsin ki, mənzil daxilində sızma cüzi bir sızmadır. Amma o məsələn, o əgər çöldə sızmanın səviyyəsi elə səviyyə ola bilər ki, artıq böyük fəlakət ola bilər. Biz dəfələrlə bu şeylərin şahidi olmuşuq. Dəfələrlə məsələn müəyyən rayonlarda məsələn əməkdaşlarımız tərəfindən, bir az zaktaların özündə müəyyən olub məsələn müəyyən kəndlərdə əgər biz yarım saat ev sahibindən qabağa gəlsək, bəlkə bu gün ev mövcud olmaz. Çünki belə orada yüksək partlayış və yanğın təhlükəsi sızma var idi. Bizim əməkdaşlar sızma yerlərini, sızmanın səviyyəsinə uyğun olaraq işarə vururlar. Müəyyən spreylər vasitəsilə. Əgər məsələn yaşıl rəng varsa, o da sızma deməkdir. Amma qırmızı rəng varsa, artıq bu yanğın və partlayış təhlükəsi sızma anlamına gəlir. Yəni biz sızmanın ölçülərinə görə, ölçü dəyərinə görə biz ona rəng vururuq. Əgər qırmızı əməkdaşlarımız tərəfindən qırmızı rəng hər hansı bir qaz birləşmə yerinə vurulubsa, bu artıq bu yanğın və partlayış təhlükəsi sızma deməkdir. Qapalı mühitlərdə bu çox təhlükəli xarakter ala bilər. Çünki zaman-zaman əməkdaşlarımız tərəfindən bütün rayonlarda qaz xətti var, gerisindən görürsən ki, geri qapalı mühitə və yaxud da ev sahibidir, mağaza obyekt sahibləridir. Mağazanın qabağında qaz xəttini basırlar aşağı, üstünə kafel, məhlak, tamet düzəldirlər. Bu artıq özü üçün təhlükəlidir. Həm bu tikinti normalarını pozur, həm də özü üçün təhlükəlidir. Və biz zaman-zaman gedirib, yəni düzdür, indi artıq son dövrlərdə Nazirlər Kabinetinin müəyyən sərəncamları var ki, bu cür uyğunsuzluq aradan qaldırılsın. Əməkdaşlarımız tərəfindən onların şəkilləri çəkilir, foto şəkilləri çəkilir, Azərqaz İstehsal Birliyinə təqdim olunur və burada təhlükə var. Və biz bunu qeyd edirik. Yenə deyirəm, burada vətəndaş duyarlılığı daha çox önəmə sahibdir. Vətəndaş var ki, məsələn, tutaq ki, müəyyən kəndlərdən bələdiyyə sədrimi, kənd icra nümayəndəsi bizə müraciət edirlər ki, filan yerdə qaz yığı var. Xahiş edirəm, gəlin bir dənə baxın ora. Və bu cür vətəndaş duyarlılığı görəndə istər-istəməz işimizin bəhrəsini biz görürük. Amma eləsi də var ki, məsələn, görürük ki, gözün qabağında məsələn şkafdan qaz təmizləməli şkaflar var. Şəkətim tip şkaflar var ki, orada qaz axır, heç kimə xəbər vermir. Vətəndaş duyarlılığı çox böyük bir şeydir. Önəmli bir məsələdir. Ona görə biz çalışırıq ki, biz zaman-zaman kəndlər ərazilərə gedəndə inzibati orqanlar, əməkdaşlar, icra nümayəndələrindən, bəzi yerlərdə biz vizitkamızı paylayırıq ki, əgər hər hansı bir ərazidə
qaz sızmaları baş verir, xahiş edirəm bizim nömrəmizə bizə zəng edin, əlaqə saxlayın və biz öz nömrələrimizi veririk, onu saxlayın ki, biz bunu aradan qaldıraq, əlaqədar qurumlara bu barədə xəbərdar eləyək. Ona görə çalışmalıyıq ki, yenə deyirəm, biz çalışmalıyıq ki, bu qaz sızmaları, yəni bizim şəbəkəmizdə, bizim regionumuzda bu sızmanı, yəni amacımız odur ki, aşağı minimum səviyyəyə salaq və bu öndə də biz fəaliyyətimizi davam etdiririk. Vətəndaş belə deyək, vətəndaş sağırdan sonraki xəttlər vətəndaşın bir növ yəni vətəndaşı cavabdeh daşıyır, məsuliyyət daşıyır. Vətəndaş yəni qaz hiss elədikdə zaman-zaman Azərqaz tərəfindən onlar təlimatlandırırlar. Ki, yəni belə hissiyyəti, yəni ola bilər ki, məsələn, bununla məşğul olan insanlar var ki, gələr məsələn, tutaq ki, onu aradan qaldırar. Bu adamlar aradan qaldıra bilərlər. Yəni yenidirəm, vətəndaş özü duyarlı olmalıdır. Onun da müəyyən normaları var. Müəyyən normaları var ki, məsələn, onlar məsələn, tutaq ki, müəyyən zaman-zaman müəyyən görürük ki, gəlir də bizə vətəndaş bizə gəlir ki, nə bilim, mənim mənzil daxilində bizini yönləndirir, başqa istiqamətə yönləndiririk. Yəni müəyyən materiallardan istifadə eləsinlər. Çünki orada uyğunsuz, məsələn, qazda şlanqdan istifadə eləmək olmaz. Çox korroziyaya uğrayır. Xüsusi normalar var, tikinti normalar var ki, qaz çəkilişi bu xətlərdən, bu materialdan istifadə eləmək lazımdır. Yenə deyirəm, yenə təkrar vurğulayıram ki, vətəndaş duyarlılığı böyük bir şeydir. Bizim bu məsələn tutaq ki, partlayışlar baş verir, müəyyən şeylər baş verir, məsələn mənzil daxili, əsas mənzil məsələn kənarda çox partlayışlar baş verir. Vətəndaşın məsələn qaz xətti var, görmüşəm ki, maşının üstündən basır, keçir, əzir. Vətəndaş onun hər gün musiqidən keçir. Məsələn heç kimə xəbər eləmir ki, burada bir şey var. Hadisə olsa deyirlər ki, burada sızma var idi. Məsələ budur. Məsələ budur ki, yəni hamımız maariflənmə çox önəmli bir faktordur. Maariflənməyə önəm vermək lazımdır. Biz zaman-zaman kim gəlirsə, bizim üstünə nə düşürsə, biz onu insanları maarifləndiririk. Yenə deyirəm, biz bir növ çox faktlar saya bilərəm ki, biz regionumuzda çox evləri, binaları, məsələn, müəyyən özəl müəssisələri, məsələn, tutaq müəssisələri biz bu məsələn bizim sayəmizdə, yenə deyirəm, bizim əmək sayəsində o müəyyən hadisələrdən məsələn biz önləmişik. Ona görə yenə deyirəm, bu Azərbaycan artıq bayaq yenə vurğuladım, yəni qaz illən-illə qazlaşma artır. Artıq regionumuzda məsələn Zaqsalda Allahıç Bəhmədi kəndləri yeni qazın verilişini verdilər qazda. Məsələn, orada artıq bir neçə kənddə Zaqsaldan bir neçə kəndində olmalıdır. Balakən, məsələn, Qaxın 5 kəndinə qaz verdilər, Şəkinin bir onlarla kəndinə qaz verdilər, Ağdaşda yeni qazlaşmış kəndlər var. Bütün bunlar onu göstərir ki, yaxın bir il ərzində Azərbaycanda qazlaşma ərazisi qalmayacaq, yəni 100% qazlaşacaq. Bütün bunlardan bərabər bizim yenə deyim itki istər istəməz, yəni bu itkilər belə bir şey deyim, qazlaşma bu hadisələr dünyanın bütün ölkələrində var. Yəni bütün sivil ölkələrində bu hadisə baş verir. Amma amac məqsəd odur ki, bunu əvvəlcədən önləyəsən. Önləyəsən ki, yəni əlavə problemlər, əlavə maliyyə itkiləri, əlavə yəni başqa problemlər yaranmasın.